Salam istəyirli tamaşaçılar, xoş gördük sizləri. Bugünkü verilişimiz Azərbaycan teatrının problemlərinə, həsr olunub müasir Azərbaycan teatrının problemləri nədir? Bunlarla siz də tanış olacaqsınız. Qonaqlarımız, gördüyünüz kimi studiyamızda iki qonağımız var. Azərbaycan Milli Elmlər Akademiyasının Memarlıq və İncəsənət İnstitutunun şöbə müdürü, dosent, sənətşünaslıq üzrə fəlsəfə doktoru Vidadə müəllim Qafarov, sənətşünaslıq üzrə fəlsəfə doktoru, aktrisa, bədii qrafik Zülfiyə Eldar qızı. Vidadə müəllim, öncə sizdən başlayaq. Bugün Azərbaycan teatrının problemləri deyəndə qısa da olsa nələri nəzər salmalıyıq? Hansı problemləri gündəmə gətirməliyik ki, bu teatrın problemidir və bu belə deyək, müzakirə olmalıdır, bu öz həllini tapmalıdır? Çox sağ olun, Vidadə xanım. Dəvətə görə ilk növbədə bugün Azərbaycan teatrının problemləri deyəndə kompleks məsələlər yada düşür. Ümumiyyətlə, teatr ki, sintetik və sinkretik sənət olduğundan onun problemləri də kompleks həll eləmək lazımdır və kompleks yanaşmaq lazımdır. Bu, təşkilatı məsələlərdən tutmuş yaradıcı məsələlərə kimi özündə cəmləyir, ehtiva eləyir bu məsələləri. Və burada qeyd elədiyim kimi, yaradıcı planda daha çox dramaturgiya ilə bağlı məsələlər var, burada nəsil dəyişikliyi ilə bağlı problemlər var, burada teatrın struktur məsələləri ilə bağlı problemlər var və s. Yəni ki, sözsüz ki, Azərbaycan teatrının teatrında indi hazırda müəyyən bir intensivləşmə prosesi gedir, amma bu intensivləşmə prosesinin özünün daxilində yəni ətalət hökm sürür. Müəyyən ətalət var, müəyyən suskunluq var, onu demək istəyirsiniz. Yox, ətalət deməzdim, müəyyən maniyələr var. Bu maniyələri nə ilə izah eləmək olar? Bu maniyələr nədir? Teatrları idarə edən insanların yaratdığı maniyələrdir, yoxsa başqa bir amillər də dayanır burada? Məsələn, maliyyə amili mi dayanır, digər yaradıcı amilləri mi var burada? Burada sözsüz ilk növbədə yaradıcı təşkilatı amillər dayanır bu məsələnin arxasında, bu problemlərin arxasında. Tutaq ki, qanunvericiliyimizdə, teatr qanunvericiliyində müəyyən dəyişikliklər eləmək lazımdır. Artıq 2007-ci ildə teatr haqqında qanun qəbul olunub və artıq 13 il keçib üstündən və bu qanunda zamanın inkişafı ilə, dövrün dəyişməsi ilə əlaqədar müəyyən boşluqlar yaranıb, müəyyən köhnəliklər əmələ gəlib ki, onları yeniləmək lazımdır. Yəni, zaman tələb edir bunu. Bununla bağlı, bugün yaxşı ki, tutaq ki, əvvəllər o tendensiya yox idi, özəl teatrların sayı artıb, müstəqil teatrların sayı artıb. Bununla bağlı yeni qanunda yeni maddələr əlavə eləmək lazımdır. Ümumiyyətlə, teatrın idarəçiliyi ilə bağlı müəyyən dəyişikliklər eləmək lazımdır. Azərbaycan teatrının dövlət teatrları və dövlətin qarşılıqlı əlaqələri məsələsi, tutaq ki, teatrlar və nazirliyi, bunların münasibəti, repertuarın təşkili məsələsində yüksək statuslu vəzifəli işçilərin təyinini nomenklatur məsələsində və s. və ilə axır. Yəni, burada çoxdur. Plus, sözsüz ki, bayaq siz dediniz müəyyən tutaq ki, rəhbər işçilərin inzibatı idarə etmə üsullarında və s. və ilə axır. Yəni, burada həm sırf şəxsi, fərdi məqamlar da var. Deməli, dövlət səviyyəsində təşkilatı, inzibatı durumdan gələn hallar da var. Ümumiyyətlə, bax, teatrın idarə olunması əlbəttə ki, qanunvericilikdən əlavədə bir rəhbər şəxslərin yanaşmasından asılıdır. Bir çox hallarda biz teatr direktorlarından aktyorlar, teatr direktorlarından rejissorlar arasında problemlər məsələn eşidirik. Çox zaman teatr direktorları deyir ki, mən varam baş rejissorun belə deyək, meydana gətirdiyi məsələləri qəbul eləmirəm, gündəmə gətirdiyi problemləri qəbul eləmirəm, mən nə deyirəm, o olacaq. Bax, bu cür inzibat, bu cür idarə etməyə münasibətimiz necədir? Belə mi olmalıdır? Müasir teatrın tələbləri budur mu? Müasir teatr idarə olunmasında bu şərtlər məsələsidir? Bu çox ciddi məsələdir. Bax, bu da bizim qanunvericiliyimizdə bu məsələyə də yenidən baxılmalıdır. Teatr ilk növbədə yaradıcı strukturdur.
Amma Sovet inzibatı təyinindən qalma olaraq teatrlarda belə deyək, möhür direktorun əlindədir. İdarəçilik direktorun əlindədir. O mənada hətta nüfuzlu baş rejissorları olan teatrlarda belə görürsünüz ki, müəyyən problemlər yaşanır. Yəni, qarşı durmalar yaşanır, direktor baş rejissor qarşı durması. Sözsüz ki, onlar həm fikir olsalar, teatr daha yaxşı inkişaf edir. Yəni, bir bəzən bu intriqalar aktyorlarda qoşurlar, aktrisalarda qoşurlar, çox təəssüf. Bəzən olur ki, direktorun öz tərəfdarları olur, baş rejissorun öz tərəfdarları olur. Yəni, indi Zülfiyyə xanım da iştirak edir. Bəli, mən Zülfiyyə xanımı da görəcəm. O da teatrda işləyib, teatrlarda işləyib, bilir bu münasibətləri, yəni canlı şəkildə. Mən özüm də teatrda işləmişəm, yəni bilirəm vaxtilə bu münasibətlərin hamısını. Ona görə bu məsələlər ən yaxşı, o qanunvericilik buna imkan verməsə, ona yerlərdə də yol verilməz. O şey üçün, bizim qanunlarımız da qanunvericiliyimizdə, teatr qanunvericiliyimizdə müəyyən boşluqlar olduğundan kimisi onun altından keçir, kimin üstündən keçir. Yəni, süsü istifadə halları yaradır. Bəli, sağdan, kimi soldan keçir, amma belə bir vəziyyət meydana gəlir. Qeyd etdiyimiz kimi qonaqlarımızdan biri sənətşünaslıqla fəlsəfə doktora tanımış bədii qirayəçi aktrisa Zülfiyyə xanım Eldar qızıdır. Zülfiyyə xanım, siz teatrda işləmişsiniz və sizin teatrda bir aktrisa kimi təcrübəniz var. Mətəbət teatrda rejissor və aktrisa, rejissor və aktyor, rejissor və repertuar, bax bu kimi məsələlər var. Bax, nə deyərsiniz? Teatrlarda çox zaman niyə rejissor və aktyorlar arasında müəyyən problemlər olur? Hər bəzən rejissor özünün aktrisasını seçir, özünün aktyorunu seçir və həmişə eyni rolları bütün tamaşalarda onlara verir, baş rolları və çox zaman daha istedadlı bir aktyor, daha istedadlı bir aktrisa kölgədə qalır, onu kölgədən çıxarma mümkün olmur. Bax, bu məsələyə münasibətiniz necədir? Çox sağ olun, İradə xanım. Mən də təşəkkür edirəm ki, ümumiyyətlə, bugünkü gündə teatrın problemlərini önə çıxaran, teatrı sevən adamlardır. Bu yöndən mən də sizə təşəkkür bildirirəm, sizin qəzetə təşəkkür edirəm ki, bu məsələləri işıqlandırırsınız. Bəli, bugün teatrımızda problemlər var. Biz bunu deməliyik, biz bunu teatrı sevərək deyirik. Amma siz dediyiniz kimi, mənə elə gəlir ki, bugünkü gün teatrda rejissor, aktor problemindən çox bayaqlarda Vidadi müəllim qeyd elədi, rejissor, direktor problemidir. Yəni, aktor, rejissor problemindən çox, ən çox bugün gündəmdə olan... Yəni, mətbəxtdə... Bəli, rejissor, direktor problemidir. Biz teatra niyə gedirik? Mənəvi rahatlıq tapmaq üçün. Biz teatra gedirik, o mənəvi rahatlığımızı da necə tapırıq? Biz o gözəl, zövqlü tamaşalara baxanda, zövqlü tamaşalar necə yaranır? Yaradıcı mühitdə. O yaradıcı mühitdə bu zövqlü tamaşalar yaranır. Yəni, insani hisslərdən, dünya görüşünü formalaşdıran, yönləndirən tamaşalar. Bu da elə bir şəraitdə olmalıdır ki, orada intriqadan çox yaradıcı mühit olsun. Bugünkü gün, əgər biz teatrımızın inkişafından danışırıqsa, teatrımız o vaxt inkişaf eləyər ki, uzun illər o postları tutan o direktorlar, artıq bilsiz, onlar tükəniblər. Yəni, nələri də varsa qoyub ortaya, intellektləri, nə bilim, teatrdan bağlı fikirləri qoyublar ortaya, artıq bitiblər, tükəniblər. Bugün teatra yeni baxış lazımdır. Mən belə başa düşdüm ki, siz teatrlara daha gənc, daha istedadlı, idarə etmədə daha yenilikçi insanların cəlb olmasının tərəfdarısınız. Prezidentimizin sərəncamında da var ki, gənclərə yeni düşünən, kreativ düşünən, teatra yenilik gətirən tamaşalar qoyulsun və gənclərə yol açılsın ki, o gənclər gəlsin və teatra yeni düşüncə, yeni fikir lazımdır. Mənə elə gəlir ki, bu məsələlər qaldı. Məsəl üçün, dövlət dəstəyinə, dövlətimizin kifayət qədər dəstəyi var. Bu günləri, məsəl üçün, aktyorlar aramızdan bu yaxınlarda gənc aktyor Ziya ağa prezident təqaüdünə layiq görülür. Bu təkcə o deyil. Bir neçə sənətkarlar, bölgə sənətkarlar, gənc təqaüd alırlar, təfratlar alırlar, evlər alırlar. Dövlət kifayət qədər qayğı göstərir. İndi bu qayğının da nəticəsində yəni teatr adamları, teatr direktorları yaxşı tamaşalar, direktor yox, əslində direktor yaradıcı işə cavabdeh deyil. Bəli, o idarə etmədə
olmalıdır. Baş rejissora, rejissorlara meydan verilməlidir. Məsələn, bir məsələyə toxunmaq istəyirəm. Bu elə yer gəlmişkən bir söz deyim ki, vaxtilə Azərbaycanda rejissor teatrı var idi. Amma bu gün Azərbaycanda rejissor teatrı yoxdur. Teatr, direktor teatrı var. Teatrlarımızda bədi şuralar vardır. Tamaşalar birinci bədi şuralara bəli, deməli təqdim olunur. Yaxşı olardı ki, əgər biz direktor teatr sistemini saxlayırıqsa, heç olmasa o bədi şuralarda direktorun sözü keçərli olmasın. Orada rejissorların, baş rejissorun sözü keçərli olsun. Çünki birinci direktor danışır və ondan sonra danışan adamlar direktorun sözünü dəstəkləyir və bu da necə deyim, yəni hökmə belə də işə obyektiv münasibət olmur. Bəli, işə obyektiv münasibət olmur. Ümumiyyətlə, qısa olaraq bilərdim mənim, Azərbaycanda bugün müasir dövrdə niyə rejissor teatr inkişaf eləmir? Məsələn, biz əvvəl deyirdik Ədil İskəndərovun teatrı, Mehdi Məmmədovun teatrı, Tövbi Kazımovun teatrı. Məsələn, bu gün niyə, məsələn, Vakif İbrahimovun teatrı. Bəs bu gün niyə yoxdur o rejissor teatrı? Bir, qısası odur ki, əvvələn Zülfiyyə xanım çox maraqlı bir məsələyə toxundu. Mən istəyir, icazənizlə qısa bir fikrimi bildirim. Doğrudan da, yəni o yaradıcı mühiti balanslaşdırmaq üçün möhür direktorun əlində olsa belə, bədi şura, dilimizdə bədi şura deyil. Hər bir teatrında bədi, necə deyirlər, yaradıcı istiqamətinə baş rejissor cavab verir. Direktor təşkilatçıdır. O mənada ki, bədi şuranı şuraya sədir, baş rejissor olmalı. Amma bütün teatrlarda bir qayda olaraq, yəni bu teatrın təşkilatı prinsipindən irəli gəlir dövlət tərəfindən, bütün teatrlarda bədi şuranın sədri direktor. Bu çox paradoksal bir vəziyyətdir. Özür istəyirəm, əmək müqabiləsini də direktorla bağladığına görə orada əyləşən üzvlər. Onlar məcburdurlar ki, direktorun sözünü dəstəkləsin. Təkrar eləsin. Halbuki heç olmasa, yenə deyirəm, teatrın yaradıcı istiqamətini müəyyənləşdirən baş rejissor bədi şuranın sədri olsa, bəli. Onda balanslaşardı bu vəziyyət. Məsələn, yenə zəif repertuar meydanda olmazdı. Və istəyirəm o rejissoru o məsələyə. Görünür ki, bunun ən böyük səbəbi, ən əsas səbəbi daha doğrusu, həmin səviyyədə rejissorlarımızın olmamasından irəli gəlir. Biz rejissor sözünün tərcümələrindən birində lider deməkdir. Rejissor daşıyıcıdır. Rejissor stalkerdir, aparıcıdır və rejissor təksə bir teatral olaraq, bir rejissor olaraq istedadlı olmalı deyil, rejissor həm də şəxsiyyət olmalı. Şəxsiyyət kimi liderlik bacarığına malik olmalıdır. Çözünün kəsəri olmalıdır. Bəzən bizim çox istedadlı rejissorlarımız var, halbuki şəxsiyyət mənasında o sözü olaraq demək olmur. Başa düşürsün. Yəni şəxsiyyətinlə fəaliyyəti istedadı tamamlamır bir balans təşkil edir. Belə rejissorlar var ki, yalnız məsəl üçün tamaşa rejissorudur, belə deyək. O həmin rejissoru sən gətir, qoy baş rejissor işləyə bilməyəcək. Çünki idarəçiliyi, liderlik qabiliyyəti yoxdur. Başa düşürsün. Görünür onlar yəni. İbrahim xanım bayaqları o şəxsiyyətlərin ki adını çəkdi, Tofiq Kazımov, Ədil İskəndərov, Mehdi Məmmədov, Vidadə müəllimin sözündə doğrudan da həqiqət var ki, onlar təkcə gəlib tamaşanı qurmuyublar orada. Onlar həm də o aktyoru yetişməyində, yaxşı istedadlı aktyor yetişməyində onların... Təkcə aktyorun deyil, Zülfiyyə xanım. Aktyorun, rejissorun, dramaturgun, Adil İskəndərov teatra baş rejissor gələndə 28 yaşı olur. Milakademik dramatik. 28 yaşında insanın böyüklüyünə baxın. Baş rejissor gəlir, 38-ci ildə, 10-cu il təvəllüddür, deməli Adil İskəndərov. 38-ci ildə baş rejissor gəlir, 28 yaşında. Və teatr idarə edir.
Və 28 yaşından teatrdan çıxanda 50 yaşı olur. Köbəksəyə fəaliyyət göstərirdi. Özü çox maraqlı bir nüansını deyim ki, bax, onların mən həyat fəaliyyətlərindən tanış olanda, oxuyanda, maraqlanda gördüm ki, hətta onların aralarında şəxsi intriq olsa belə onu teatra gətirməyiblər. Bir-birinə danışmasalar belə, məsələn, rejissor aktyorla danışmasa belə, ən yaxşı rolu aktyor layiqdirsə, onu dəvət edib ki, onun yeridir bura. Nə bilim, mənim hansısa bir münasibət olur. Onlar şəxsi münasibətlərini yaradıcılığa gətirməyiblər. Onların böyüklüyü də bundaydı. Amma indi bax, bayaq dediyim məsələdir. İndi əgər sən direktorun sözünü dəstəkləmirsən, Sən düşürsən onun qara siyasına. Sən direktorun sözünü deyən adam olmalıdır. O bayaqları İdadi mənim də qeyd elədi, onun tərəfdarları. Beləliklə də yaradıcılıqda ikitirəlik yaranır. Yarısı keçir baş rejissorun tərəfinə, yarısı da keçir direktorun tərəfinə. Və indi siz təsəvvür edin, intriqa olan bir teatrda, intriqa olan bir məkanda, bir mühitdə hansı yaradıcı prosesdən danışmaq olar, hansı festivalları, nə bilim, teatrın barometri festivallardır. Festivallar bir sənət yarışması. Bu günləri bizim dünyaya səs salacaq, düz deyə gedirlər. İndi Vidadi mənim həm də İncəsənət Universitetində dərs edirsiniz. Mən məsələn o uşaqları izləyirəm, dərs deməsəm belə, oradakı uşaqların fəaliyyətini görürəm ki, hansısa bir tamaşa ilə getdilər Rusiyaya, xarici bir ölkəyə və oradan mükafatlarla gəlirlər. Bu sevindirici bir haldır. O da elə bir mühitdə olur ki, orada doğrudan da əsr yaradacaq nəfəs olur. Vidadi mənim, daha ciddi bir məsələyə toxunmaq istəyirəm. 2009-2019-cu illər teatr haqqında dövlət proqramına. Bax, bu proqram geniş bir proqram idi və burada olduqca teatrla bağlı çox aktual, çox vacib, günün tələblərinə, şərtlərinə əməl edən, belə deyək, cavab verən müddalar, maddələr vardı, tələblər vardı. Amma çox təəssüflər olsun ki, bu teatr haqqında bu dövlət proqramının bir sıra bəndləri yerinə yetirilmədi. Biz dəfələrlə sizlə bu barədə söhbət eləmişik, Bakı Xəbər qəzetində fikirləriniz gedibdi. Bax, bu nə idi, niyə yerinə yetirilmədi? Potensialımız yox idi, yoxsa başqa amillər burada maneçilik törətdi? Potensialımız həmişə var. Yəni ki, Azərbaycan teatrı ümumiyyətlə potensialı olan bir teatrdır. Bunu qeyd eləmək lazımdır. Bayaq o Zülfiyyə xanım da qeyd elədi. Bizim çox maraqlı gənc nəsil gəlir. Düzdür, arada biz 90-cı illəri itirdik. İtirilmiş nəsil də var bizim çox istedadlı aktyorlarımız, rejissorlarımız var ki, 90-cı illərdə belə deyək, o qarşılığın dövrünə düşdülər. Hə, bəziləri bizim o tələbəli dövrümüzdə olan çox istedadlı uşaqlar var idi ki, onlar bir il işlədilər teatrda ya işləmədilər, getdilər Rusiyaya, başqa ölkələrə çörək dalınca. Çox yəni təşəkkürlər olsun ki, biz bunu yaşadık. Biz bunu yaşadık. Hətta mənərdən yadıma düşür, uşaqlar soruşlama filan kəsardadır, deyilər, Rusiyadadır, nə bilim, ya başqa bir ölkədədir. Halbuki tələbə tamaşalarında onlar çox parlaq rollar oynamışdılar, məsələn, çox təəssüf. Amma bizim yəni patent, indi yeni nəsil gəlir. Bəli. Çox maraqlı bir nəsil gəlir, biz onları qorumalıyıq. Mən də bir universitetin müəllimi kimi həmçinin. Mən bunu görürəm, xüsusən aktyor heyətində. Biz də çalışırıq teatrşünaslardan da yetişdirək, həmin bir-birinə əlaqədə olsunlar. Potensialımız var, qısası. Amma müəyyən görünür təşkilatı, inzibatı, məsələlər olmalı. Biz bütün Prezident aparatında dövlət sərəncamlarına və fərmanlarına nəzarət şöbəsi var. Bəli. Başa düşürsünüz? Bəli, bəli. Prezident aparatında dövlət sərəncamlarına və fərmanlarına nəzarət şöbəsi var. O, icrasına. Bəli. İcrasına nəzarət şöbəsi var. Bu bütün nazirliklərdə olmalıdır. Bəli. Yeni zamanda mədəniyyət nazirliyi. Sözsüz. Bu bütün nazirliklərdə olmalıdır. Başa düşürsünüz? Belə olmadığı təqdirdə görürsünüz ki, həmin o dövlət ölkə prezidentinin verdiyi sərəncamların icrasında da müəyyən boşluqlar, problemlər, qüsurlar meydana gəlir. Sözsüz ki, o proqramın icrası Mədəniyyət Nazirliyinin öhdəsində idi.
Və orada müəyyən təşkilatı məsələlər yerinə yetirilmədi. Düzdür, qeyd eləmək insafsız. Amma çox düzdür istəyirəm, doğrudan da. Baxın, o müddəaların biri ilə teatrların təmir olunması. Bəli, bəli. Bütün teatrlar təmir olundu. Maddi yəni ki, yəni insafsızlıq olar deyə ki, heç görülmədi. Onlar işlər çox böyük olaraq icra olunur. Dəyişikliklər çox böyük işlər görüldü. Teatrların təmirindən tutmuş. Maaşlar qalxdı. Sonra teatr 5 teatr konferansı keçirildi. Festivallar keçirildi. Bir neçə teatr uşaq teatr festivalları, kukla teatr festivalı keçirildi. Bir neçə beynəlxalq festivallarda iştirak olundu. Vəsar və ilə axı. Yəni çoxlu tədbirlər keçirildi. Şəki beynəlxalq teatr festivalı, Lənkəran beynəlxalq teatr festivalı, yeni nəsil teatr festivalı və s. Yəni ki, müəyyən festivalda... Oldu, söz yox, bunlar da oldu. Amma məsələn, mən istəyərdim diqqətinizi trening mərkəzinə yönəldim. Ümumiyyətlə, bax, dövlət proqramında nəzərdə tutulan məsələlərdən biri trening mərkəzinin yaradılması idi. Bir dədim, amma bu mərkəz yarandı mı? Mən bu mərkəzlə bağlı araşdırma apardım, nəysə bir informasiya tapa bilmədim. Bax, bu mərkəz haqqında istəyirəm bir məlumat verəsiniz. Bu mərkəz yaradılmışdır, yəni mən də olan məlumata görə bu mərkəz yaradılmışdır və bu mərkəzin müdürü də bizim hörmətli teatrşünas Şahiq Səfərov idi və amma nədənsə funksionallığını biz onu görə bilmədik. Düzdür, burada maliyyə məsələləri ciddi rol oynayır trening mərkəzinin fəaliyyətində. Çünki trening mərkəzi xüsusən xarici əlaqələr üstündə qurulmuş yəni fəaliyyəti. Xarici əlaqələr üstündə qurulmuş bir trening mərkəzidir. Adından da görürsünüz trening mərkəzi. Burada daha çox xaricdən dəvət olunmuş nümayəndələrin, master klaslarının görüşlərinin keçirilməsi və s. və s. bu tipli layihələrin həyata keçirilməsi nəzərdə tutulur. Başqa tədbirlər də var idi orada, müəyyən tərcümə ilə, bizim Şahid müəllimlə müəyyən söhbətlərimiz olmuşdu təşkilatı, yaradıcı məsələlərlə bağlı. Amma təəssüf ki, elə söhbət kimi də qaldı. Şahid müəllim də eləmək istəyirdi, nəsə maliyyə tərəfi məsələlərin həll olunmadı. Ümumiyyətlə, yeri gəlmişkən üzr istəyirəm, mən bir sual da verim teatr prodüseriyindən. Ümumiyyətlə, qanun verir, teatr haqqında qanunda da, eyni zamanda dövlət proqramında da teatr prodüserlərinin fəaliyyəti xüsus qeyd olunmuşdur. Niyə Azərbaycan teatrında prodüserlik institutu yaranmadı? Yaradıldısa, niyə öz parlaqlığından diqqətə cəlb edilmədi? Biz onların fəaliyyətini görə bilmədik. Başa düşdüm. Bilirsiniz, İradə xan, bizdə Sovetdən qalma repertuar teatrıdır. Yəni, eyni heyətli truppa və uzunmüddətli repertuar. Yəni, truppa dəyişmir, çünki uzunmüddətli repertuar qəbul edir. Bəli, artıq orada... Burada artıq prodüser institutu işləmir. İşləmir, bəli. Prodüser institutunun işləməsi üçün müstəqil alternativ teatrlar yaradılmalıdır. Antreprise teatrlar yaradılmalıdır ki, yəni bu prodüser institutu işləsin. Bizdə çox sevindiricidir ki, son dövrdə, son 4-5 il ərzində bir ona yaxın müstəqil teatr yaranır və fəaliyyət göstərir və o da sevindiricidir ki, Mədəniyyət Nazirliyi də son dövrdə qərar çıxardıb, onların şərait yaradıb, hər ay, həmin teatrların hər biri, hər ay hansısa bir dövlət teatrının səhnəsində öz tamaşasını göstərir, yəni pulsuz, parasız belə deyək. Maraqlıdır ki, gənclər də teatr yaradanlardır. Sözsüz. Bax, indi prodüser institutu orada işləməlidir, başa düşürsün, orada işləməlidir, amma məsələnin bir dənə, belə deyək, yaxşı olmayan tərəfi odur ki, həmin o gənclərin əksəriyyətinin də prodüser institutundan xəbəri yoxdur və çoxları da köhnə teatr təfəkkürü ilə
hələ ki fəaliyyət göstərir. Bir vaxtımız azalır. İcazə verin. Bir şey bir sual verəcəm o sualda ki. Məsələn, bax bölgə teatrlarında əsas problemlərindən biri kadr məsələsi idi ki, sonra səhifəmsə bir ondan artıq teatrın nəzdində teatr studiyası yaradıldı. American Stage teatr studiyasını qiymətləndirəsiniz. Bax bunlar teatrların formalaşmasında, gənc nəslin inkişafında nə kimi rol ola bilər? Zəhmət olmasa birinci siz. O teatr studiyaları bir müddət fəaliyyət göstərdi. Sonra bir dəfə elə mən Cənab Nazirin qəbulunda da olanda, Əbi Fəz Məmin qəbulunda bu teatr studiyaları ilə bağlı bir söhbət oldu mənim işimlə bağlı. Orada qeyd elədilər ki, bu studiyalar hələ ki fəaliyyətini dayandırır. Bilmirəm indi hansı səbəbdən, amma hətta mənə evə məktub da gəldi ki, bu yaxınlarda, yəni bu yeni ildə, 2020-ci ildə həmin teatr studiyaları bərpa olunacaq. Bu studiyalar çox yaxşıydı. Hətta mən universitet dərs edəyim dönəmlərdə də bizim tələbələrimiz də gedirdilər həmin studiyalara. Orada dərslər keçirdilər və orada dərs keçən insanlar peşəkar insanlar idi. Bu daha da aktorların daha da yaxşı mütələşməsinə çox kömək olurdu. Bayaq bir məsələ o teatr inkişaf tendensiyası ilə bağlı bir məsələni qeyd eləmək istəyirəm. Bu uşaq tamaşaları ilə bağlı. Bu çox sevindirici haldır ki, bu günləri məsəl üçün bütün teatrlarda uşaq tamaşaları hazırlanır. Yəni nə demək istəyirəm? Biz bugün deyirik ki, teatrların tamaşaçısı yoxdur. Bax bu gün həmin tamaşaya gəlib baxan o uşaqlar 10 ildən sonra teatrı sevən həmin teatrların tamaşaçıları potensial tamaşaçısına çevriləcək. Məsələn, musiqili komediya teatrında Şahzadə, balaca Şahzadə. İnanın ki, mən o tamaşaya baxdım, o qədər müasir dövrlə əlaqəli, çox gözəl, çox gözəl 3D formatında, düzdür, bu çox böyük maliyyələ başa gəlmişdi, amma demək ki, biz bunu edə bilirik, biz bunlara qadirik, deməli, biz istəsək, gözəl tamaşalar, zövqlü tamaşalar hazırlaya bilərik və hər bir teatrda özünün tamaşaçısını hazırlayır. 10 ildən sonra mən inanıram ki, bütün teatrların bax bu cür potensial tamaşaçısı olacaq. Bir də mən sizə əlavə eləyərdiniz. Mən əlavə eləyərdim onu ki, həmin studiyaları maliyyə dəstəyi də lazım idi. Maliyyə və təşkilatı dəstəyi lazım idi. Rayon teatrlarında, bölgələrdə sözsüz ki, yerli peşəkar aktyorlardan istifadə edirdilər, həmin studiyalara rəhbərlik dolar edirdilər və yerli əhali, həvəskarlar gəlirdilər, o studiyalarda öyrənirdilər. Amma niyə belə olmalıdır? Niyə İnsanət Universitetinin ildə 25, 35, 40 aktyor bitirir müxtəlif istiqamətlər üzrə, musiqili teatr aktyoru, dram teatr aktyoru və s. bitirir? Və iş axtarı budur. Niyə onları bölgələrə yönəldilməsin? Niyə onlar üçün bölgələrdə şərait yaradılmasın? Ki, onlar da geçsinlər. Geçsinlər 2 il, 3 il, 5 il, həm müxtələşsinlər, qazansınlar. Həm də sonra istəyərlər qalarlar, istəyərlər gələrlər Bakıya və s. Yəni, elələri var ki, qalırlar. Məsəl üçün, mən Lənkəran teatrında işləmişəm. Orada bu günə kimi, bax ki, Qabil Quliyev, Böyük Xanım Əliyeva, hansı ki, teatr açan 73-cü ildən o teatrda işləyirlər. O teatr dekabrın 6-cında açılıb, 73-cü ilin yəni ilk pərdəsini bərpa olundan sonra da dövlət teatrı kimi. Açıb bu günə kimi fəaliyyət göstərir və həmin aktyorlar, aktrisalar həmin gündən bu günə kimi öz yaradıcı xoşbəxtlilərini orada tapıb. Məsələn, bizim rejissorlarımız var, aktyorlarımız var ki, onlar öz fəaliyyətini ilə rayon teatrlarına başlayıb və Bakıda parıldayıblar. Qaldı, vaxtımız varsa mən bir... Bir məsələ bu tamam. Mən bir o uşaq tamaşaları məsələsində biraz Röy xanımla tam razılaşmıram, nə mənada? Buyurun. Sözsüz ki, bizə uşaq tamaşaları lazımdır və musiqili teatrın Balaca Şahzadə tamaşası, Gənc Tamaşaçılar teatrı. Mən fikirləşirəm ki, tutaq ki, Akademik Milli Dram Teatrda uşaq tamaşasını qoymaq lazım deyil.
Profil üzrə. Hətta musiqini, deyirsiniz, musiqini teatrın son dövrlər eksperimentləri, yeni yaradıcı axtarışları sevindirir bizi. Bugün də, məsələn, cəhsiz qız tamaşasını tamaşaya hazırlayırlar, yaradı gözəl ama. Və s. Yəni, daim axtarışlar da Paris Notre-Dame kilisəsi tamaşası. Yəni, fərqli-fərqli repertuar seçməyə çalışırlar. O çox gözəldir. Amma uşaq tamaşası, mən istəməzdim ki, o uşaq tamaşası üçün uşaq kukla teatrı var. Kukla teatrı var, Bakı Uşaq və Gənclər teatrı var. Çox yaxşı da işləyirlər. Gənc tamaşaçılar teatrı var. Və s. Yəni ki, marionet teatrı var. Bu teatrlar uşaqlarımızın yetişməsi ilə məşğul olsunlar. Bu məsələnin bir tərəfi qaldı. Tamaşaçı, bizdə çox ciddi tamaşaçı problemi var. Adicə mən qabağımda var rəqəmlər. 15-ci ildə bizdə 752 min tamaşaçı olub. 752 min tamaşaçı olub. Bütün teatrlarımızın 752 min tamaşaçı baxıb. 2018-ci ildə 675 min. Hesab edirsiniz? Yəni 752 min, 15-ci ildə, 18-ci ildə 675 min. Yəni, başqa sözlə, 79 tamaşaçı düşüb əhalinin hər 1000 nəfərinə. 15-ci ildə, yəni hər 1000 nəfər, bizim Azərbaycanın hər 1000 nəfərindən cəmisi 79 nəfər tamaşaya gedib 15-ci ildə, amma 18-ci ildə 69 nəfər. Hər 1000 nəfərdən 69 nəfər tamaşaya gedib. Bu çox həddən artıq aşağı göstərir. Mən sizə bir dənə rəqəm deyim ki, məsələn 90-cı ildə bu rəqəm olub 192. Yəni hər 1000 nəfərdən 192 nəfər tamaşaçı olur. Bir də deyim, bu insanların teatra marağının azalmasıdır, yoxsa bizim teatrlarda qoyulan tamaşaların səviyyəsinin aşağı olması? İndi bu hər ikisi. Hər ikisi. Yəni hər ikisi. Düzdür, indi insanların maraq dairəsində də fərqlilər yaranıb, internet var, telefonlar var və s. və ilə axır. Başqa səbəblər də var. Amma insanlara ən çox güzaran problemi var. Siz də şahidsiniz ki, hamımız şahidik. Bir dənə maraqlı tamaşa olan kimi zallar dolur. Düzdür, düzdür. Tamaşaçı gedir. Bəli, bəli. Yaxşı tamaşaya gedib baxıb. Ən yaxşı reklam tamaşaçıdır. Tamaşaçıdır, bəli, bəli. Çox sağ olun Vidadə müəllim, çox sağ olun Zülfiyyə xanım. Studiyamıza qonaq oldunuz, tamaşaçılarımızla maraqlı fikirləri bölüşdünüz. Siz sağ olun. Hörmətli tamaşaçılar, biz Çağdaş Azərbaycan teatrının problemlərini, uğurlarını, qayğılarını müzakirə elədik. Sağ olun, sağlıqla qalın. Gələn görüşlərə dək.